Azərbaycanda milli ulduz təsnifatı əsasında 200-dən çox otelə ulduz dərəcələri təyin edilib. Onlar arasında 5, 4, 3, 2 və 1 ulduzlu otellər mövcuddur. Çoxsaylı uyğunsuzluqlar səbəbilə təkrar audita qalan və yaxud təsnifata yenidən müraciət etməli olan otellər də var. Belə ki, 40-a yaxın otelə uyğunsuzluqları aradan qaldırmaq üçün müəyyən vaxt verilib. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev milli ulduz təsnifatından keçmiş otellərə ulduz dərəcələrinin verilməsi və Milli Rezervasiya Platformasının təqdimatında bildirib. Bu prosesdə Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən otellərə konsultativ dəstəyin göstərilməsi davam edir. Ulduz təsnifatı müasir dünya standartlarının tətbiqinə, turistlərə daha düzgün seçim etməyə və gözləntilərlə təklif olunan xidmətlərin üst-üstə düşməsinə təkan verəcək. Nəticə etibarilə bütün bunlar sənaye üzrə sağlam rəqabətin formalaşması və bütövlükdə otelçiliyin inkişafına mühüm dövfədir. Fuad Nağıyev onu da vurğulayıb ki, Azərbaycanda turizm, o cümlədən otelçilik sənayesi COP29-a tam hazırdır. Qarşıda duran əsas hədəf COP29 kimi beynəlxalq tədbirin ən yüksək səviyyədə təşkil edilməsində otelçilik sənayesinin rolunun gücləndirilməsidir. COP29 çərçivəsində gələcək ziyarətçilərin mərkəzləşdirilmiş şəkildə yerləşdirilməsi üçün rəsmi vaid onlayn rezervasiya platforması üzrə otellər və digər yerləşmə vasitələri təqdim olunur. Turizm sənayesi, o cümlədən otelçilik sənayesi tədbirə tam hazırdır. Ümid edirik ki, iddia etdikləri ulduz dərəcəsini ala bilməyən otellər də tezliklə ulduz təsnifatını uğurla başa vuran otellərin sırasına qoşula biləcəklər. Ulduz təsnifatı regionlar üzrə də davam edəcək. İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətinin rəisi Məmməd Abbas Bəyli bildirib ki, Azərbaycanda turizm sənayesi rəqabət üstünlüyünə malik əsas sahələrdən biridir. Bu baxımdan ölkəmizdə turizmin inkişafı, bu sahənin təşviqi daim diqqət mərkəzində saxlanılır. Ölkədə otel sayına görə 2020-ci il, 22-ci illə müqayisədə 23-cü ildə otellərin sayı 7% artmışdır. Qlobalaşan dünyada turizm sektorunda, xüsusilə də otelçilik sferasında rəqabətin davamlı olaraq artması nəticəsində turizm sahəsində fəaliyyət göstərən biznes subyektlərinin bu geniş bazarda uğur qazana bilməsi üçün məhsul və xidmətlərin keyfiyyətinə daha çox əhəmiyyət verilməsi, istehlakçı gözləntiləri və məmnuniyyətinin istiqamətində xidmətlərin daha da inkişaf etdirilməsi olmaları qənaətindəyim. Qeyd edək ki, tədbirdə turistlərə otel və digər yerləşmə vasitələrini daha rahat şəkildə rezerv etmək imkanı yaradan ilk milli rezervasiya platforması təqdim edilib. Yerli rezervasiya platformasından istifadə edən otellər, qonaq evləri, o cümlədən digər yerləşmə vasitələrinə imtiyaz və güzəşlər şamil ediləcək. Regionlara səfərlərimiz zamanı orada qonaq evlərində keçirdiyimiz auditlərdə qarşımıza çıxan problemlərdən biri o idi ki, bizim qonaq evləri, yəni kiçik və orta sahibkarlar onlayn satış kanallarına çıxmaqda çətinlik çəkirdilər və onlar təklif etdiyi xidməti turistə çatdıra bilmirdilər. Həmçinin şəhərimizdə yerləşən otellərə və qonaq evlərinə də digər alternativ onlayn rezervasiya platformaları, yüksək komissiyalar tətbiq etdiyindən bu aspektlərdən yola çıxaraq biz bu qərarı verdik, uzun müddət platformanın üzərində işlədik və bu gün artıq platforma texniki cəhətdən hazırdır. Bu gündən etibarən Bakı şəhərində, önümüzdəki həftələrdən də etibarən regionlarımızda otellərin və qonaq evlərinin müqavilələr bağlanaraq platformaya yerləşdirilməsi və onların xarici turizm bazarında təbliğatının təşkil edilməsi proseslərinə başlanacaqdır. Tədbir zamanı Dünya Səyahət və Turizm Şurası tərəfindən təsis edilən və Azərbaycan Turizm Bürosunun rəsmi tərəfdaşı olduğu otel dayanıqlılıq əsasları təşəbbüsünə qoşulmaq barədə məlumat verilib.